Türkiyə kimi seismoloq aktiv bir ölkədə ümumiyyətlə tikinti üzərində çox ciddi nəzarət olmadı. Məsələn, İstanbulun özündə də gözlərini kində həzzərlə olsun. Türkiyə hökuməti çox təcili olaraq yenidən şəhərləşmə proqramı ata keçidir və ildə minlərlə evl yeni evlər tikib cəmaati ora köçürdürlər. Türkiyədə 90-cı illərdə baş vermiş zəlzələnin nəticələrini araşdırarkən məlum olmuşdur ki, tikintidə çox ciddi nöqsanlara yol verilib. Bu sözləri kanalın çəm sahibəsi zamanı Azərbaycan Demokratik Partiyasının sədri Sərdad Cəlalovlu bildirib. Orda tikintidə istifadəsi qadağan olan dəniz qumundan və keyfiyyətsiz simentdən istifadə olunub. Təəssüf ki, bəzi insanlar öz həmvətənlərin faciəsindən özlərinə gəlir əldə etməklən əl çəkmirlər deyə o əlavə edir. Ətraflı məsələni izləyə. Türkiyədə o 90-cı illərdə baş vermiş nəzərə Nəticələri araşdırsanız məlum oldu ki, tikintidə çox ciddi nöqsanlara yol verilib. Orda tikintidə istifadəsi qadağan olunan dəniz qumundan istifadə olunub, balqulağı olan qumdan sözü yox, qətiyən tikintidə ondan istifadə edilməyib. Eləcə də tutaq ki, orada dəmir-beton konstruksiyalarda armaturlar heç də kifayət qədər tələb olunan ölçülərdə olmayıb. Eləcə də istifadə edilən sementin o dərəcəsi lazımi səviyyədə olunub. Yəni Bu indiki halda da biz bu evlərin dağılmağına müşahidə edəndə baxırıq ki, dağıntılarda evdən böyük bir toz, duman qalxır. Elə bir şey ki, ev xansəb kül'dən yaradılıb. Yəni faktiki o digər binaların sağlamat qalması göstərir ki, burada binaların yıxılmasının yeganə səbəbi zəlzələ deyil. İlk növbədə həmin binaların dayanıqsız tikilməsi, keyfiyyətsiz tikilməsidir. O siz dediyiniz kimi o gecə qondular deyirlər. Hökumətin icazəsi olmadan o cür binalar bir mərtəbəli olur. Belə hündür binalar tikmirlər. Amma görünür burada vaxt ilə də uzun müddət birisi də o PKK-nın aktiv vəli göstərdiyi vaxtdır. O zaman bələdiyyələrin çoxu PKKçıların əlində idi. Onlar ola bilsin ki, orada heç bir şeylərin fərqinə varmırlar. İcazə verə kim nə istəyə tiksin. Belə də pul qazansın. Ona görə də o keyfiyyətsiz binalar fikirləşməsin nəticəsində bu cür ağır nəticələrə gətirib çıxardı. Türkiyə kimi seismoloq aktiv bir ölkədə ümumiyyətlə tikinti üzərində çox ciddi nəzarət olmamır. Məsələn, İstanbulun özündə də gözlərini kində həzzəzəl olsun. Türk hökuməti çox təcili olaraq yenidən şəhərləşmə proqramı həyata keçirir və ildə minlərlənin evl yeni evlər tikib cəmiyat ora köçürdürlər. Yəni Xüsusilə Türkiyənin özündə bu problemin nə qədər ciddi olduğunu başa düşən insanlar var, amma çox təəssüf ki, bəzi insanlar öz həmvətənlərinin qanından, faciəsindən özlərinə gəlir əldə etməkdən həlak ki, əl çəkmirlər. Mən eləcə burda bir istintaq getməlidir. Həmin o binaların asanlıqla uçub dağılması ilə bağlı istintaq İctiməyin nə dərəcədə keyfiyyətli aparılıb-aparılmamasını müəyyən etməlidir və günahçılar cəzalandırılmalıdır.